Qarabağdan ayrılandan sonra klubsuz qalan Azərbaycan millisinin yarım müdafiəçisi Araz Abdullayevin yeni komandası rəsmən müəyyənləşib. Millimizin üzvü Türkiyənin 1-ci liqa təmsilçisi Boluspora transfer olunub. Bu barədə sözü gedən klubun mətbuat xidməti məlumatı yayıb. Tərəflər arasında bir üstə gəl bir illik müqavilə imzalanıb. Xatırladaq ki, Araz Abdullayev daha öncə Yunanıstanda legioner həyatı yaşayıb.